Salam, hoş gördük, aziz tələbələr, hörmətli dinləyicilər. İlk öncə, bir müddət əvvəl, bildiğiniz kimi, Zəfər Bayramımızı qeyd elədik. Gec olsa, Zəfər Bayramımızı bir daha təbrik edirəm. Dünyasını dəyişənlər, əsgərlərimizə, Allahdan rəhmət diləyirəm, qazilərimizə şəfa diləyirəm. Hazırda, bu şaxtalı gündə, xidmət edən əsgərlərimizi bir daha Allah can sağlığı versin, sağ-salamat ailələrinə qayıtsınlar. Necə deyərlər, xeyir-şər həmişə bir-birini tənzimləyir. Hər xeyirdə bir şər, hər şərdə bir xeyir var. Bunu elə belə demədim, əziz tələbələr, əziz dinləyicilər. Bir neçə gündən sonra biz yeni bir ilə qədəm qoyacaq. Qarşıdan gələn bu yeni il bayramı münasibəti ilə sizi ürəkdən təbrik edirəm, sizə sağlığı, səadət, xoşbəxtlik arzu edirəm. Eləcə də Dünya Azərbaycanlıların həmrəliyi günü münasibəti ilə hamınızı bağrıma basıram, hamınızı ürəkdən təbrik edirəm. Bugünkü mənim mühazirəm 132 ikinci kurs əza tələbələr üçün nəzərdə tutur uşaqlar. Mövzumuzun adı olacaqdır aromatik karbohidrogenlər. Həmişəki kimi adətimizə uyğun olaraq, bu da mən məsləhətlər yazıram. Yəni, tələbə hansı formada müəllimi dinləməyi bacarmalıdır? İlk növbədə birinci mühazirə müəllimi diqqətlə izləmək lazımdır. İkinci, dəftərə ən vacib məlumatları qeyd etmək lazımdır. Üçüncü, mühazirəni mütəmadi oxumaq lazımdır. Nəhayət, dördüncü, imkan daxilində dərs və s. digər dərsdən kənar dərs vəsaitləri ilə demək tanış olub, onu oxumaq lazımdır. Dediyimiz kimi, demək bugünkü mövzumuz aromatik karbohidrogenlər olacaqdır. Uşaqlar, bunlara gəlin rəsulullah, arenlər də deyilir. İlk öncə tələbələrimə xahiş edirəm, dəftər qələm hazırlasınlar. Ən vacib məqamları burada özlərindən qeyd eləsinlər, çünki bu bizim növbəti dərsimizdir, növbət dərsimizdir uşaqlar. Ona görə həm rus sektor, həm az sektor bundan demək müəyyən mənada bəhrələnə biləcəklər. Hələn, mövzumuza keçməmişdən əvvəl burada ədəbiyyat siyalarını ənənəyə uyğun olaraq uşaqlar mən burada göstərirəm. Burada 9-a qədər, eləcə bəlkə daha çoxdur, mən müəyyən qədərini burada vermişəm. Bax, bu yeri lazım olsa bu ədəbiyyat vasitələrindən siz götürüb əlavə məlumatlar almaq üçün istifadə eləyə bilərsiniz. Mövzunu təqdim etmək üçün plan tərtib olunubdur, ümumi məlumatlı izəmirlikdir, nominklatura, arenlərin növləri, alınması, xasiyyələri, tətbiqi. Bax, bu əsnada demək biz uşaqlar mövzumuzu sizə təqdim edəcəyik. Həmişəki kimi mən bu mövzuya keçməmişdən əvvəl bir qədər keçmişə səyahət etmək istərdim, xatırlatmaq istəyirdim daha doğrusu sizin üçün. Bildiyimiz kimi üzvü birləşmələri biz İki böyük sinifə böldük, açiklik, bir də çiklik karbohidrogenlər. Açiklik karbohidrogenlər, bunlar doymuş, doymamışlara bölünür. Çiklik karbohidrogenlər isə bildiyimiz kimi çikloparafinlər, buna polimetilen karbohidrogenlər deyirlər və yaxud da çiklanlar da deyirlər. İkincisi, aromatik karbohidrogenlərdən bəhs edəcəkdir. Bayaqçılar haqqında biz, artıq mənim burada 7-8-ci sizinlə görüşümdür uşaqlar, o əvvəlki mövzuları mən mütəmadi olaraq sizə demişəm. İndiki bugünkü mövzumuz isə dediyimiz kimi aromatik karbohidrogenlər barəsində olacaqdır. Aromatik karbohidrogenlər ilk öncə, demək, aromatik sözü. Çünki mən bir vaxt leksiya deyəndə uşaq deyir, vakim alım, aromatik, nəyə görə buna aromatik karbohidrogenlər deyirlər. Bir mənalı cavabdır uşaqlar, bunun birinci nümayəndəsi təzə alınanda xasiyyələri öyrəniləndə məlum oldu ki, bu demək, xoş yiyən malik olan aromat sözündən götürülür və həmin ad da verilir ki, aromatik karbohidrogen iç nümayəndəsi, yəni benzol. İndi mən bu barədə ətrafı sizə məlumat verəcəm. Demək, benzol bildiyimiz kimi xoş yiyən malik olduğundan birinci nümayəndəsi adı kimi ona ümumi ad olaraq aromatik karbohidrogenlər onun növbəti nümayəndələri olmaq şərtilə ona adını verirlər. Amma məsələ belədir ki, növbəti nümayəndələr sonra məlum olur ki, bunlar heç iyi də yoxdur, hətta pis yiyən malikdir. İntihası ənənəyə uyğun olaraq o ad
təqdim olubdur ve trivial formada təqdim olunan bu at indiyə qədər də demək öz qüvvəsində qalır. İndi gəlin görək aromatik karbidigenler hansı karbohidrogenlərə deyilir. Buna qədər biz doymuşduq, doymamışdıq, keçmişdi uşaqlar siklik karbidigenler haqqında məlumatlar vermişdik. Aromatik karbidigen belə bir tərif vermək olar ki, tərkibində bir və ya bir neçə benzol halqası olan karbohidrogenler, aromatik karbidigenler adlanır. Burada da mən bunu qeyd etmişəm. Deyildi ki, burada xoşeli maddelerdir. Bunun iç nümayəndəsi, əziz tələbələr, iç nümayəndəsi, bax, benzol, bunun ümumi formulu, yəni benzolun empirik formulu, trivial formulu, sadə formulu, karbon 6 H10'a bərabərdir. Bütün karbidigenlerde olduğu kimi, bunların da, aromatik karbidigenlerin de özünün ümumi formulu vardır. Bax, bu ümumi formul CnH2n çıxaq. 6. Harda demək n böyükdür bərabərdir 6. Bu n'in bilmək lazım uşaqlar. Həmişə buna əhəmiyyət vermək lazımdır. N'in böyük əhəmiyyəti var. Demək n bərabərdir 6 bu bizdə hansı bir fikir formalaşdırır? Demək Vaqif müəllim bunun ilk nümayəndəsi 6'ya bərabər olmalıdır. Karbonun miqdarı 6'ya bərabər olduğunu bu göstərir. Bax bu çox vacib məsələdir. 5 götürdüğünüz artıb aromatik karbidigen olmamalıdır. Demek ki, olan halda, uşaqlar təbii ki, mən sonra deyəcəm bunu homoloji sırası haqqında. Hələ mən, demek bu benzolda, benzol molekulunda karbon-karbon rabitəsinin uzunluğu göründüyü kimi 1,40 nanometr, valent bucağı 129 nanometr, hibridlərin demek forması isə, tipi isə SP2 tiplidir. Elbette biz bunu dolmuş karbidigenlerde de bu barədə söhbət eləmişdik. Dolmuş karbidigenlerde de təhqiqat rabitelerin uzunluğu dediğimiz kimi 0,154 nanometr, içqat rabiteli etren sırasında 0,134 nanometr, demek alkinlerde, asitin sırası karbidigenlerde 0,120 nanometre bərabərdir. Görünür ki, bu tamamıyla onlardan fərqli bir göstəricilərə malikdir. Burada hibridləşmədə karbonun 1s və 2p elektron orbitalları iştirak edir. Karbonun 1s və 2p orbitalları iştirak edir. Və bunlarda dediğimiz kimi sp2 hibrid orbitalını əmələ gətirir. İndi mən qısa bu formada istəyirəm sizə bu formada bir balaca məlumat verim. Uşaqlar, Bildiğimiz kimi S, P, D, F orbitallar vardı. Bu kvant kimyasında, o birinci kurslara mən keçəndə, orada bunun ətraflı məlumat verdik. Kvant kimyasında bu S, P, D, F orbitallar məhz S, P, D, F yarım səviyyələrini əmələ gətirir. Daha doğrusu S, P, D, F yarım səviyyələri S, P, D, F orbitallarını əmələ gətirir. Bunların da öz formalarına göre birbirine farklıdır. En çok istifadə olunan SP orbitallardır. S orbital bildiğimiz kimi şara benzerdir. S orbital. P orbital 3 kvant qəfəsini əmələ gətirir. 3 kvant qəfəsini. Bax bu oldu. Px orbitalı. Bu oldu Py orbitalı. Bu oldu Pz orbitalı. Fikir verin, buranın hamısının göründüyü kimi formaları bir-birinə fərqlidir və müəyyən demək enerjiyə malik dirlər. Müəyyən enerjiyə malik dirlər. Bunlar hələ ki reaksiyaya girilmədiyi halda bu formada göstərilir. İndi mən elektron konfigurasiyasının karbonu yazım və bunu da əsasında biz demək bu neytral karbon atom elektron konfigurasiyası bir de karbonun
Həyəcanlanmış halı. Kvant qəfəslərində bunlar yerləşdirəsi olsaq, bu adətən bu biri o qədər də istifadə olunmur bu halda. Demək, mən ikidən başlayıram uşaqlar. Göründüyü kimi neytral halda oranda karbonda iki tək, yəni eyni spinli elektronlar vardır. Bax, bura spin elektronlar deyirlər, spin valentlik deyirlər. İndi mən bunu həyəcanlandırdıqda, həyəcanlandırdım. Normal halda ümumiyyətlə reaksiya girmə qabiliyyətləri atomların o qədər də necə deyirlər, səmərəli olmur. Həyəcanlanmış vəziyyətdə isə görünür kimi burada 4 spin elektronlar burada meydana çıxır. Məhz bu vəziyyətdə, yəni həyəcanlanmış halda karbon atomu demək müəyyən birləşim əmələ gətirmək qabiliyyətinə malik olur. Baxın, mən burada yazdıqlarım, bax bunu xarakterizədir. Bir S orbital dışarı bənzər, qalanlar isə PX, PY, PZ orbitallar isə görünür kimi dışarı bənzər vəziyyətdədir. Şara bənzər vəziyyətdədir. Bunlar ki, reaksiya girmə məqamında bunlar bir-birinə qarışır və qarışanda eyni forma və enerjiyə malik olan hibrid orbitalları meydana çıxır. Bax, o hibrid orbitallarını da mən formada sizə göstərə bilərəm uşaqlar. Bax, bu formada. Bax, belə bir hibrid orbitala əmələ gəlir ki, göründüyü kimi burada bununla bunu müqayisə edəndə biz nə görürük? Yuxarıdakılar təbii ki, bir-birinə fərqli olurlar. Forma, bunların özü də müəyyən enerjiyə, bu da müəyyən enerjiyə malikdir. Forma etibarilə bir-birinə fərqlidir. Elə ki, bunlar reaksiya əmələ gətirmək qabiliyyətində, reaksiya girmə qabiliyyətində bunlar bir-birinə qarışır və göründüyü kimi eyni forma və eyni enerjiyə malik olan hibrid orbitalları əmələ gətirirlər. Məhz hibrid vəziyyətində, hibridləşmiş vəziyyətdə, bayaq dedim ki, bax bu çox vacib məqamdır, bunun altına xətt çəkmək lazımdır ki, məhz hibridləşmiş vəziyyətdə reaksiyaya daxil olurlar. Bax burada qeyd edirəm, hibridləşmədə iştirak etməyən, hibridləşmədə iştirak etməyən karbon atomunun bir elektron orbitalı ilkin müstəvi perpendikular olan müstəvidə bir-birinə qovuşaraq pi rabitəsi əmələ gətirir. Ümumiyyətlə, biləsiniz ki, hibridləşmə zamanı sigma rabitələr əmələ gəlir. Sigma rabitələr. Əgər benzolda biz nə müşahidə elədik? Benzolda SP2 hibrid vəziyyətini gördüksə, bu deməkdir ki, burada bir S, 2 P, P elektron orbitalları demək, birləşmədə əmələ gəlir. Və sigma rabitəsi yaradırlar. Burada söhbət bax bundan gedir. Bax, 3 dediyim kimi S, bir də 2 P demək orbitalların elektronları sigma rabitə əmələ gətirir. Və sual ola bilər, bu axırıncı harada istifadə olunur? Bunun özü də artıq spin valentlikdir. Bunun özü də dediyimiz kimi burada demək eyni spinlərə malik olan bir elektron qalır. Məsələ biləz ki, məhz o qalan elektron digər karbon atomlarında da olan o tək spinli elektronlar bir-birlə qovuşaraq, bir-birinə yaxınlaşaraq, bir-birini örtərək onların özü demək ən zəif rabitə olan pi rabitəsini əmələ gətirirlər. İndi biz benzolun o quruluşunu keçəndə mən sizə bunu başa salacağım uşaqlar. Həmin pi rabitəsini əmələ gətirən, hibridləşmədə iştirak etməyən karbonun axırıncı P orbitalının elektronlarıdır. Bax, ümumiyyətlə, hazırda istifadə olunan karbon, demək, benzolun quruluşu bu formada uşaqlar biləsiniz, ümumi formul qeyd olunubdur. İlk nümayəndəsi dediyimiz kimi benzoldur.
Bunu Faraday müəyyən etmişdi. İndi almasını da mən sizə göstərəcəm oğlum. Və bu formulda irəli sürən Pauling irəli sürmüşdü. İki dəfə Nobel mükafat laureatı, Amerika alimidir. Uşaqlar Pauling, orbitallar sayəsində çox böyük tədqiqat işləri aparan bir alimdir. Məhz bu formulu da o təklif etmişdir. Benzol quruluşunun iki, demək, ilk dəfə benzolun quruluşunu Alman alimi Kekule 1865-ci ildə vermişdir. 1865-ci ildə. Bax, bu tarixi yaxşı yadını saxlayın. 1865-də. İndi mən alınmasını yazanda görəcəksiniz ki, alınması ilə bu quruluşu arasında çox uzun müddət tələb olunub ki, bax, bunun quruluşu müəyyən olunsun. Burada mən hələ buna keçməmişsən qabal, demək, mən istərdim sizə. Kekulenin quruluşu haqqında qısa məlumat verəm uşaqlar, o barədə biz danışacağıq. Demək, Kekule küçlərdə karbon haçlığa yerləşir, onu mən yazmayacağım, vaxtımızı buna sərf etməyək. Məsələ belədir ki, bu benzolun quruluşu haqqında bütün dünya alimləri demək olar ki, tədqiqat işləri aparırdılar, fikirləşirdilər və s. və s. Bax, bu Kekulenin özü gecə gündüz mən deyəlim ki, məndə bir Mollison Organizasiya Kimya kitabı var idi, ingilisdən tərcümə olmuşdur Rusiya, onu mən çox böyük məmniyyətlə oxuyurdum, çox diqqətlə, altına kəlmək şərti ilə oxuyurdum. Orada demək, mən maraqlı olduğu üçün bu məlumatı sizə çatırmaq istəyirəm uşaqlar. Demək, orada qeyd olunur ki, bütün dünya alimlərinə yanaşı, Kekulenin özü də gündə 16 saat kresloda oturub bu barədə fikirləşirdi. Bu barədə fikirləşirdi ki, bax, buna necə quruluş vermək olar? Bayaq dediyimiz kimi Faraday onun empirik formu ilə sürür. Karbon 6, H6. Bax bu. Bax, buna quruluş verməyə çalışırlar. O vaxtda elə sən deyən fiziki kimyəvi analiz metodları olmadığına görə bunlar sadəcə məntiqə əsaslanıb buna quruluş verdilər. Məsələn, deyək, uzun zəncirlər yazırdılar burada, üç qat rabitələr, iki qat rabitələr və s. və s. İntihası baxırlar ki, fərz edək, onlar daha çox, bunlar yazdığı quruluşda daha çox hidrogen birləşdirilir, 8 deyək, atom hidrogen birləşdirilir. Amma biz burada görürük ki, hidrogen sayı, demək, burada 6-dan artıq ola bilməz. Yəni, 6 olanda 12, demək, bu etin 8-dən artıq ola bilməz. Onlar birləşdirdilər, baxırlar, 10 hidrogen birləşir, doymuş karbogen əmələ gətirmək üçün və s. və s. Demək, çox çətinliklər çəkilir. İki versiya var bu barədə. Demək, bütün dediyimiz kimi gündə 16 saat Kekule bu barədə oturub fikirləşirdi kreslosunda. Birdən çox yorulandan sonra həyata çıxır. Bir də görür ki, qəfəslərdə, çirkin adamları qəfəsdə demək, müxtəlif heyvanlara aparırlar. Orada şir də var, pələk də var, nə bilim, canavar da var və s. və s. Bunun diqqətini bir qəfəs çəkir. Baxır ki, qəfəsdə meymun var. Bir meymun var. Meymun çox oyanıb bura tullanır. Bir də nəhayət meymun fikir verir ki, meymun qəfəsin içərisində bir də dairə cızdı. Dairə cızan kimi bu evrika deyir, tez dəftər qələmini çıxardır. Bax, buna belə bir quruluş verəsi olur. Bu bir versiya. İkinci versiyada oldu ki, Kekule həddən artıq çox yorluq olduğuna görə yuxuya gedir, bir qədər mürcülüyüb. Yuxusunda görür ki, gözün qarşısında bir qənətli ilan var, yeşə bir ilandır. Bu qalatı ilan onun gözün qarşısında, bax, belə bu formada, bu formada uçur və nəhayət elə moment olur ki, ilan quyruğu onun ağzına keçir. Ağzına keçəndə belə bir dairə əmələ gəlir. Tez Kekule durur və onu öz dəftərində qeyd eləməyə başlayır. Bax, burada mən bir fransız alimi var, Allah rəhmət eləsin, mətə
Demek onu Louis belə familiyasında Fransız alimi olubdu. Hətta ən böyük kəşfini də o başının yarısı iflic olduğu halda edibdi. Louis Pasteur. Louis Pasteur'in belə gözəl bir sözü var. O deyir ki, təsadüf hazırlıqlı zəkaya kömək edir. Diqqət yetirin buna. Təsadüf hazırlıqlı zəkaya kömək edir. Deməli, Kekulenin zəkası hazır olub ki, təsadüfən bir hadisə meydana çıxması nəticəsində o dediğimiz kimi bu formada buna quruluş verir. İntihası bu hələm hər şey demək deyil. Sonradan məlum olur ki, acaba belə quruluşda olarsa, belə quruluşda olarsa, təbii ki, birinci ikinci karbonun arasında mən fərqi görə bildik. Bu karbonlar fikir versəm, elə karbon var arasında iki qat rabitə, eləsi var tək qat rabitədir. Belə olan halda, belə bir fikir formalaşır ki, bu benzolun iki izomeri olmalıdır. Bir əvvəli benzolun iki izomeri olmalıdır. Fərz et, deyək, buradan bir metil qrupu olarsa və eləcə də bu tərəfdə bir metil qrupu olarsa, bunlar yeni-yeni maddələrdir. Lakin tədqiqat göstərir ki, benzolun bir əvvəli törəməsinin izomeri yoxdur. Bax, bunun özü də müəyyən qədər çətini törədir. Lakin, dünə şöhrətli alim Kekulé bu çətinlikdən çıxmaq üçün belə bir nəzəriyyə ilə sürür. Assimilyasiya nəzəriyyəsi. Assimilyasiya nəzəriyyəsi. Fikir verin. İki qat rabitə. Fərzə 1 ilə 6-cı karbon arasında, 2 qat rabitə 1 ilə 2-ci karbon arasındadır. Təhqiqat rabitələr də vardır. Demək, bunu ortalığa çatmaqla, əlbəttə ki, bu çətinliyə qarşıda zaman bu əziyyətli fikrə son qoymuş olur. Yəni, eyni zamanda bunlar arasında göründüyü kimi bir-birinə keçid formasında, 50% bu, 50% bu, bu da dinamiki tarazlıq formasında. İki qat rabitən burada olmaq şərti ilə, iki qat rabitən bu tərəfdə olmaq şərti ilə bunlar arasında dinamiki tarazlıq yaranır və eyni zamanda təbii ki, bundan istifadə etmək şərti ilə bayaq dediyimiz kimi Pauling'in irəli sürdüyü o formul Pauling. Bax, bu formul. Bir şey versən mi? Təbii ki, onun digər formasını xarakterizə edən bir kimyəvi formuldur. İndi gələk, aromatik karbidigenlərin beynəlxalq üsulla arenlər adlanır. Aromatik karbidigenlər beynəlxalq üsulla arenlər adlanır. Arenlər. Demək, aren deyəndə bilirsiniz ki, tərkibdə benzol bir və ya bir neçə benzol halqası olan aromatik karbidigenlər arenlər adlanır. Biz burada arenlərin bir neçə iki növünü görürük. Bir növəli arenlər, yəni tərkibdə bir benzol halqası var. Və eləcə də çox nüvəli arenlər, tərkibdə 2, 3, 4, 5 və s. demək olan arenlərdən söhbət gedir. Qalaqca əlbəttə ki, biz bir nüvəli arenlərdən söhbət edəcək, ondan sonra demək, obislər haqqında demək, mən müəyyən məlumatlar verəcəm. Bir nüvəli arenlərə benzol və on homologlarını aid edirlər. Bayaq dedim ki, benzol və on homologları. Təbii ki, tərkibdə bir benzol halqası vardır. Benzola dediğim kimi bir neçə quruluş verirlər. Burada bu formada bu mezomer effekti, mezomer effekti sayəsində bunun özü də onu göstərir ki, onun demək halqanın sigma rabitələrin içərisində eyni zamanda sigma rabitə perpendikul olan digər müstəvidə yerləşən o 4-cü p elektron var ki, hansı o sigma rabitənin əmələ gəlməsində iştirak etmədi. Həmin p orbital elektronları burada demək əlaqədə olaraq həmin sigma rabitələ olan müstəviyyə perpendikular müstəvidə yerləşirlər. Bu onu göstərir. Demək, bu bir formada da yazmaq olar. Bu T ilə tərəfindən irəli sürülən belə bir quruluşdur. Bayaq da bu formada da onu təkrif edirlər ki, 6P formasında. Bu bayaq dedim ki, Pauling form irəli sürülən benzol halqasıdır. Bundan sonra benzol molekul modeli deyəndə də bu aydın görünüş haqlar
karbonlardır. Onlar ise demek hidrogenlerden ibarətdir. Bak burada, ben bayaq dedim ki, hibridləşmədə 1S ve 2P orbitallar iştirak edir. Həmin hibridləşmənin formasını bu formada göstermek olan uşaqlar, göründüğü kimi, bak bu formada göstermek olan, məhz artık bu SP hibrit orbitallardır. 3SP2 hibrit orbitalları. Məhz bu formada, dediğimiz kimi, artık o birləşmə əmələ gəlir. Ancaq bu formada, həyəcanlanmış vəziyyətdə, hansı həyəcanlanmış vəziyyətdə bayaq dediğimiz kimi, o ilk öncə eyni spinli elektronlar əmələ gəlir. Elektronlar da bir-birinə əmələ gələn momentində bir-birinə qarışır və hibrid orbitallar əmələ gətirir ki, məhz hibrid orbitalları formasında onlar rabitə əmələ gətirirlər. Bax, bu da o benzolda dediğimiz kimi, bax, bu formada mən göstərdiyim kimi 1, 2, 3 S, 2 P fərzdə. Bunu götürəsi olsaq görsün ki, S və 2 P bak bu formada bir-birinle kapanarak benzol bak, bu sigma rabitelerini əmələ getirir. Bak bunun özü bir müstəvi üzerindedir. Bir müstəvi üzerindedir. Bak bunu xahiş edilem unutmayaq. Bir müstəvi üzerində SP2 hibrid orbitalları sigma rabitası vasitəsilə demək həmin molekulu əmələ getirirler. Bak burada da aydın görülür uşaqlar. Bunlar sigma rabitaları oldu. Bunlar isə o bayaq dediğim kimi bak bunlar hibridləşmədə iştirak etməyən P hibridləşmədə iştirak etməyən P demək orbitallardır ki bak burada özünü göstərir. Həmin P orbitallar elə bir ki bir fərzə bu necə deyərlər sigma bak bu sigma rabitələr burada yerləşib P orbitallar yuxarıdan bir də aşağıdan çıxan o hissələrdir. Buradan çıxır, buradan çıxır və eyni zamanda bu P orbitallar hansı hibridləşmədə iştirak etmir, bunlar bir-birinə əlaqə yaradır. Altdakı bir müstəvi, üstdəki bir müstəvi. Demək iki müstəvidə onlar özünü xarakterizə edir. Hansı ki o iki müstəvi dediyimiz kimi sigma rabitəsi olan müstəviyə perpendikular vəziyyətdə yerləşirlər. Bax burada da bunu biz aydın görə bilirik uşaqlar. Bax fikir verin. Da bunu mən uzatmaq istəmirəm, vaxtımızı sərf etmək istəmirəm. Bu da çox aydın görülür ki, burada demək, pi rabitəsi yaradırlar. Hibridləşmədə iştirak etməyənlər pi rabitəsi yaradırlar. Bax, bunun özü, bayaq dediğim kimi, müxtəlif alimlər tərəfindən. Bax, bu formalar, bu yüzlərlə belə formalar var, uşaqlar. Hər hansı bir formada təklif edir. Bax, bunun özündə də müxtəlif alimlər, Bayer, ondan sonra Klaus, Ladenburg, Şibabin, Tile, bayaq dedim ki, Tile, Cuar, Hüggel və s. Hər əsli bir formada, özü dərk etdiyi formada benzola demək quruluş verirlər. İmmi formu deyəndə, dediğimiz kimi, hər bir karbohidrogenin immi formulu vardır uşaqlar. Hansı ki, o immi formul əsasında onun homoloji sırasını tədbiq edirlər. Bu homoloji sıranı mən alkanları keçəndə sizə demişdim. Onu üç dəfə irəli sürən Schorlemmer olmuşdu, homoloji sıranı Schorlemmer və təbii ki, digər karbohidrogenlərdə də bu homoloji sıra hamısında demək mövcuddur. Bunu əmələ gətirmək üçün təbii ki, hər birləşmənin özünün immi formulu var. Həmin immi formul əsasında da bunun homoloji sırası tətbiq olunur. Deyək, M bərabərdir, 6 olanı təbii ki, S6H6. M bərabər 7 olanda S7H8, 8, 10, 9, 12 və s. Adlandıranda bu texniki adlardır. Tol oldu, kisil oldu, kum oldu. Bu formada verilir. Amma bunu biz açıq formada yazanda artıq biz orada müəyyən, bunlar arasında müəyyən fərqi görəcəyik. Biləsiniz ki, ümumi formulla, yəni empirik formulla quruluş arasında dağlar qədər fərq var. Empirik formula sən konkret dəqiq ad deyə bilməzsən ki, bu nədir? Quruluş verəndən sonra deyəsən, bak, mən, bu spirtdir, bu turşudur, bu aldehiddir və s. və s. Bax, burada biz nə müşahidə edirik? Hər qonşu
karbohidrogen arasında bir CH2 fərqini gördük. CH2 fərqini. Bak bu CH2 fərqi CH2 fərqi ne deyirlər? Homoloji fərq. Bak buna deyirlər homoloji fərq. Nomenklaturası və izomerliyi. Mən həmişə deyirəm, bütün indiyə qədər uzun illər dərs deyirəm ali məktəbdə, həmişə uşaqlara deyirəm, uşaqlara üzü kimə də ən böyük şərt, ən birinci, tabi birincilərdən yox, ən birinci mən deyirdim izomerlik və adlanmalarıdır. Bax, bunları çox vacib bilmək lazımdır. Çox vacib bilmək lazımdır. İndi mən burada bu barədə məlumat verəcəm. Uşaqlar, aromatik karbohidrogenlərin izomerlər haqqında, nomenklaturası haqqında sizə də bu demək məlum olacaq. Bir mənalı qəbul edək ki, benzolun bir əvəzli törəməsinin izomeri yoxdur. Yəni, Pollingin irəli sürdüyü quruluşla göstərmək daha məqsədə uyğun uşaqlar. Fərz edək bir əvəzli törəmə, yazıram R. Bax, dəqiq demək olmaz ki, bu. Buradadır, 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 buradadır və s. Onu demək olmaz. Demək, bir əvvəl törəmənin izomeri yoxdur. Bu da məhz, bayaq dediyim kimi istifadə olmayan, hibridləşmədə iştirak etməyən P orbitalların əmələ gətdiyi P rabitəsinin hesabınadır. P, burada onu da qeyd edim ki, yadına çıxmamış. Baxmayaraq ki, bunun özü də kovalent rabitədir. İntası, o stasionar kovalent rabitələrdən fərqli olaraq, hansı ki polyar, geri-polyar kabinet rabitlerinden fərqli olarak, lokallaşmış kabinet rabitlerinden fərqli olarak, buradaki kabinet rabiteler delokallaşmış kabinet rabitedir. Burada İngilizlerin belə bir gözəl sözü yadıma düşür. Deyir, özünü hamıya dost hesab edən kəs, əslində heç kəsin dostu deyil. Ama iki adam var ki, bunun arasında çok sıx dostluq əlaqası var. Dostluq əlaqası var. Buna deyirlər lokal dostluq, obisində deyirlər delokal dostluq. Halbuki bu halda heç kimin demək dostu hesab oluna bilməz. Bax burada da, hansı ki burada dediğimiz kimi o P, 4. P orbitalı əmələ gətdiyi o P rabitəsi, məhz bütün dediğimiz kimi bu benzol halqasını elə bil ki benzol halqası o P rabitələrin əhatəsi arasında yerləşir. Onun arasında yerləşir. Bax bu mənada bir əvvəli törəmənin demək izomeri yoxdur. İzomeri burada iki əvvəli törəmədən başlayır. Ən sadə izomeri isə burada dediğimiz kimi bax bu izomerlikdir. Dimetil benzol. Dimetil benzol. İki əvvəli törəməsinin izomerləri bunlardır. Orta, meta, para. Şimdi mən burada bir bunu göstereceğim. Bax bu oldu. Orta deyəndə bir-birinə yaxın, ən yaxın karbon, ən yaxın qonşun, ən yaxın qonşun, qapıdan çıxırsan salam əleyküm salam, ən yaxın qonşu oldu sənin orta izomerin. Meta izomer, arada ayrı bir şəxs yaşayır, ən yaxın hesab elədiyin o bir tərəfdə yerləşir, onunla da görürsən, demək bu oldu meta vəziyyət, arada bir karbon H2 vardı. Para vəziyyətdə isə göründüyü üçün bunlar ən uzaq məsafədə olan karbonlarda məhsunlaşıblar. Belə olan halda uşaqlar, biz buna deyəcək, orto dimetil benzol. Demək, ən yanaşı olanda orto dimetil benzol. Bir qədər məsafə olanda, CH2 qrupuna fərqlənəndə, buna deyirlər meta dimetil benzol, buna deyirlər para dimetil benzol. Ümumiyyətlə, benzolun iki əvvəzi törməsi eyni zamanda sənayedə, texnikada ksilol kimi adlanır. Ksilol. Təbii ki, bunları fərqləndirmək üçün görürsən, quruluşlarında burada fərq var. Demək, biz bunu fərqləndirməliyik. Təbii ki, onda biz mən deyəcəm birincə orta ksilol. Buna deyəcəm metaksilol. Bu birisinə deyəcəm paraksilol. Paraksilol. Sonra burada mən yenə həmin formanı mən burada verirəm. Sadəcə bayaqçına fərqli olaraq burada bayaq N radikallar olduğu halda burada radikalın biri göründüyü kimi fərqlidir. C3, CH2 radikaldır. Buna mən deyə bilərəm, o bayaq dediğim kimi orta metaparanı tədqiq etmək şərti ilə, mən burada deyə bilərəm ki, orta
metil, etil, benzol. Birinci, sadəni demək lazımdır. Bax, bu çox vacib məsələdir. Sadə radikal birinci deyilir. Getdikcə demək mürəkkəb radikallar deyilir. İndi orada mən onu dedim. Və eyni zamanda beynəlxalq üsul adlandıranda, beynəlxalq üsulda, yəni biləsiniz uşaqlar, həmişə rəqəmlərdən istifadə olunur. 1, 2, 3, 4, harada görürsünüz də, 1 metil, nə bilim, hidroksi, 2 etil və s. O saat bilin ki, demək bu beynəlxalq üsuldur. Beynəlxalq üsul bildiyimiz kimi biz adlanmanın 3 formasını sizə təqdim etmişdik. Birinci, xatırladıram sizə, trivial, empirik, sadə, təsadüfi üsuldur. İkinci, rasional üsuldur. Üçüncü, beynəlxalq. Bunun 4 dənə, 5 dənə adı var. Eyni zamanda mötərizdə sistematik, elmi, genevrə, ondan sonra yupak. Demək, 5 sinonimi var ki, bunlar hamısı eyniyyət təşkil edir. Eyniyyət təşkil edir. Bir də bəzi ədəbiyyat var, sistematik üsul deyirlər, bəzi də beynəlxalq üsul deyirlər və s. O sizi qorxuzmasın. Beynəlxalq üsulla bunu adlandıran da uşaqlar, nömrəliyirik. Nömrələnmə sadədən başlayır. Bax, bunu biləsiniz. Nömrəliyirəm 1, 2. O saat deyirəm, Vaqif müəllim, bu oldu 1 metil, 2 etil, axıda nə olur? Benzol. Gəl indi bu üç əvəzi törəməni nömrələnməyə çalışaq. Üç əvəzi törəmə. Diqqət. Nömrələyəndə bir nağdıdır, metildir. İkinci, bu propil radikaldır. Bu etil radikaldır. İndi hansını mən nömrələnməyəm ikinci? Təbii ki, buranı. 1, 2, 3, 4, 5. Demək, 2 oldu etil, 5, 2, 3, 4, 5, 5 oldu propil. Adlandığında 1 metil, 2 etil, 5 propil, axıda bir benzol sözünü də əlavə edirsən. Bax, burada qeyd edirəm ki, bir əvvəl benzolun izomeri yoxdur, o tolu oldu. Tolun demək izomeri yoxdur. İki əvvəzi benzolun 3 izomeri var, orta metal para. Burada da qeyd elədik, bayaq onu qeyd elədik. Orta metal para, tolu onlar. Qısıl onlar. Benzolun iki əvvəzi törməsinin də həmçinin 3 izomeri var, uşaqlar. Bax, 3 izomeri var. Fikir verin. Fikir versən ki, burada nə müşahidə edirik? Burada Vaqif müəllim, metil qrupları bir-birinə lap yaxındır, yanaşıdır. Baxırıq burada, Vaqif müəllim, burada ikisi yanaşıdır, biri xaricdədir, qıraqdadır. Burada Vaqif müəllim, burada mən simetriklik görürəm. Görürsən, yarım böləndə bərabər sürətdə parçalanır. İndi gəlin, buna əsaslanıb, biz bunu adlandıraq. Buna deyirəm, yanaşı, yanaşı, 3 eyni radikal olduğuna görə, trimetil benzol. Buna deyirəm, simmetrik trimetil benzol. Burada isə simmetrikli mən görmürəm. Buna deyirəm, qeyri-simmetrik trimetil benzol. Və yaxud da beynəlxalq üsul adlandıranda dəxli yoxdur. Ya buradan, ya buradan nömrələyirik. Hər iki halda 1-2-3 gedir. 1-2-3, 1-2-3 trimetil benzol. Bunu nömrələyəndə, təbii ki, bunu artıq yaxın tərəfdən nömrələmək lazım gəlir. 1, 2, 3, 4. Eyni radikallar olduğuna görə 1, 2, 4, trimetil benzol olacaqdır. Bu isə 1, 3, 5, trimetil benzol olacaqdır. İndi gəldik arenaların radikal əmələ gətirməsinə. Bildiyiniz kimi, tələm doymuş kabrigenlərdə biz radikallar əmələ gətirəndə hidrogen atomlarını qopardırıq, yerdə qalan hissə olur radikal. Radikal. Doymuşlarda biz buna deyirdik alkillər. Alkillər. Məsələn, etandan qopardım, oldu etil. Metandan qopardım, oldu metil. Propandan oldu demək propil. Arenlərdə isə, arenlərdə bu ümumi radikalların adı gördüyü kimi arillərdir. İl. Sadəcə N sufiksi illə əvəz olunur və burada arillər. Demək, aril sözünün hadə rastınıza gəldi. Bilin ki, bu benzol demək əmələ gətdiyi radikallardır. Benzol və homologların əmələ gətdikləri radikallardır. İndi gəlin bura baxaq.
Bu oldu benzol. Bunu rayz kalemine getirerek. Hidrojen kopartdıq. Yerdə qaldı CH, C6, H5. Buna deyirlər fenil radikalı. İndi gəlin belə bir metil benzol götürə, tolol götürə uşaqlar. Bu tolol da biz buradan, hələ birinci növbədə buradan mən çıxardıram hidrojeni. Tolol. Çıxardanda burada benzil radikalı əmələ gəlir. O benzil spirti, məsələ bunun əsasında tərtib olunub uşaqlar. Benzil radikalı. Bax, bu oldu benzil radikalı. Uşaq sualı verə bilər, Vaqif müəllim. Və onda burada benzoldan radikal əmələ gətirmək gərək deyil, lazım deyil. Əlbəttə ki, lazımdır. İndi gəlin bunu biz ondan əmələ gətirək. Bax, bu tololumuzdur. Bunlar tolollardır. Bayaqları həmin tololda mən CH qrupundan hidrogen qopartdım, radikal əmələ gətirdim. İndi mən benzol halqasının özündən qopardıb radikalları əmələ gətirirəm. Gəlin birinci buradan, orta vəziyyətdən hidrogen qopardırıq. Bu zaman təbii ki, burada boş rabitə qolu qalır. Bunun adı olacaqdır, göründüyü kimi orta tolil. Demək, tolu ol, ol əvəz olunur. İl işarət, demək, il sufiks ilə əmələ gəlir orta tolil. Təbii ki, bu da olacaq metatolil, bu da olacaqdır paratolil. Demək, yan zəncir izomerliyi. Demək, benzolda həm vəziyyət izomerliyi var uşaqlar, benzolda həm də yan zəncir izomerliyi var. Yan zəncir izomerliyi. Biraz fikirləşin. Demək, yan zəncir. Demək, bunda Vaqif müəllim biraz çıxır ki, benzola birləşən radikallardan söhbət gedir. Çünki zəngir izomerliyi biz görmüşdük alkanlarda. Əgər burada zəngir izomerliyindən söhbət gedirsə, eləcə də yan zəngir izomerliyindən söhbət gedirsə, demək artıq benzol halqasına birləşən karbohidrogen radikallarından söhbət gedir. Demək onda məqsədimiz karbohidrogen radikalında müəyyən izomerliyi əmələ gətirməkdən gedir. Buyurun. Bu oldu nə? Buna deyirlər normal propil. Və yaxud da birli propil. Birli propil. Dediyimiz ki, propanda iki növ karbon var. Birli, ikili və iki ekvalent birli, bir ikili karbon. Bunları da mən uşaqlara dönə-dönə mən deyirəm. Bu isə ikilidir. Bu tərəfdən birlidən birləşirsə, bu oldu birli propil. Və yaxud da bura normal propil deyirlər. Normal propil, axıda bir benzol söz əlavə etsə. Və yaxud da birli propil, benzol. Bu isə oldu, ikili karbonla birləşdiyinə görə, bu oldu ikili propil, benzol. Fikir verir uşaqlar. Bax, bu birləşmənin texniki adı kumol adlanır. Kumol adlanır və bu çox gözəl bir malamer kimi, gözəl malamer kimi, ilkin maddə kimi çox geniş istifadə olunur. Bunun əsasında görəcək gələcəkdə fenol alınmasıdır, aseton alınmasıdır. Biz bunu müşahidə edəcək və kumolun alınmasının özü də böyük, necə deyərlər, əhəmiyyət kəsb edib uşaqlar. İndi görəcək ki, məhz onun alınması Yusuf yerimiz Yusuf Məmmədəlim adı ilə bağlıdır. Yeri gəlmişlər Yusuf Məmmədəlim adına bizim kimə kafirası da məhz onun adını daşıyır. İndi gəldik çox nüvəli arenlər. Demək, çox nüvəli arenlər olan da uşaqlar. Demək, təhkimində İki və daha artıq arenlər olur. İki və daha artıq. Bu üç tipə ola bilər. Birinci, həmin arenlər bir-biri ilə sigma rabitəsilə birləşmiş olsun. İkinci, bu arenlər hər hansı bir metil alkan karbohidrogenin vasitəsilə, bir vasitə, onun vasitəsilə birləşmiş olsun. Üçüncü isə kondensləşmiş vəziyyətdə olsun. Bax, burada qeyd olunub, bir-biri ilə sigma rabitəsilə birləşən di və polialil alkanlar və kondensləşmiş nüvəli arenlər. Yəni, bayaq mən dedim söz, indi bax, biz burada görəcək. Fikir versəm, bilavasitə iki benzol halqası birləşdi, əmələ gətdi difenil. Ayrıqda hər biri fenil radikaldır. Birləşəndə artıq bir ali, demək, bir molekul əmələ gətirir ki, buna deyirlər difenil. Bu birinci növə aiddir. İkinci növ dediyimiz kimi, bunlar bilavasitə karbohidrogen radikali ilə birləşirlər bir-biri ilə. Burada
fikir verin. İki birleşikti. Di fenil CH elə bir CH 4-dən 2 hidrogen qopub. Buna radikallar birləşir. Baxıram fenil radikaldır. Fenil 2 fenil isə di fenil. Axıda bir metan sözünü mən əlavə edirəm. Mən burada onun yeri gəlmişkən onu qoy mən burada qeyd edim uşaqlar. Lap deyək 2 də əvəz oluna bilər, 4-ü də əvəz oluna bilər. Belə olanda, 3 olanda, nə deyiləm, trimetil metan. Bu da 4 ola bilər, dəxli yoxdur. Bu oldu, tetrafenil metan. Göründüyü kimi, bax, bunlar artıq bilavasitə karbonhidrogen vasitəsilə birləşirlər. Burada isə, ya buna bu formada birləşməyə deyirlər, kondensləşmiş nüvəli aromatik karbonhidrogen. Bak bunların özü de aromatik karbonhidrogenlerdir. Bak bunu unutmak lazımdır uşaqlar. Aromatik karbonhidrogenler. Bak bu oldu naftalin 2 yanaşı belə birləşəndə. Buna deyirlər kondensləşmiş vəziyyət. Naftalin adlanır. Bu antrasen adlanır. Eyni zamanda növbəti nümayəndəsi fenantrendir. Vəsar vəsar. Bu formada bir demək bunun miqdarını daha da artırmaq olar. Vaxtımız imkan verməyəcək uşaqlar. Ona görə mən bunun üstündən keçirəm. İndi gəldi alınması barədə. İlk dəfə burada bu rəqəmləri diqqət etmək lazımdır. İlk dəfə demək Glauber, Alman alimdir Glauber 1649-cu ildə demək kömür qətranından benzolu alır. Hələm alır. Baxır görür ki, hər hansı bir iri bir gözəl bir maddədir, mayedir. Bunu alır. İntihası hələm bunun haqqında digər tədqiqat çapara bilməz. Çünki o dövrdə 17-ci əsrin dediğimiz kimi birinci yarısında hala belə fizik tədqiqat metodları mövcud deyildi. Növbəti alınma üsulu 1825 Faraday ışık qazından Faraday alır. İntihası Faraday bir adım qabağa gedir. Bu, bunu almaqla tədqiqat aparır və nəticədə məlum olur ki, elementar analiz aparır, nəticədə məlum olur ki, bunun tərkibində 6 karbon, 6 hidrogen vardır. Elə məhz bundan sonra da aləm qarşı bir-birinə yani necə var ki, məllim? Və bunu taşı aldın, karbon 6, taşı 6. Və buna quruluş vermək lazımdır. Ondan sonra, təsəvvür edin, quruluşunu indi mən gət deyəcəm bu barədə. 1832-ci ildə İngiliz alimi Mitcherlich, həmçinin kalsium gördüyü kimi benzoatdan, benzoat turşusunun kalsium duzundan alır. 45-ci ildə Hoffman, həmçinin daş kömür qətranından alır. 1922-ci ildə Zelinski Kazanski asetilenin trimerləşməsindən benzolu alır. Bak bu reaksiyonu mən burada göstərmişəm 600 dərəcədə. Katalizator kimi kömürdən demək burada istifadə olunur. 3 molekul bu trimerləşmə adlanır bu reaksiya. Yəni asetilenin trimerləşməsi, dimerləşməsi də var. Bu da alimlərimizin şəkilləri. Uşaqlar, mən belə şeyləri xoşlayıram. Uşaqlara da göstərirəm. Bu da K-kulədir, sizin tanıdığınız K-kulə. Digər alınma üsulları uşaqlar, alınma üsulları mən bunların üstündə biraz tez keçmək istəyirəm, vaxtımız getməsin. Bax bu, nədir bu? Heksan. Heksan. Heksanın birinci və axırıncı, altıncı karbondan hidrogen atomlarını qopartmaqda, buna deyilər dehidrogenləşmə. Biz ala bildik, əvvəlcə cikloheksan. Təzədən proses davam edəndə, cikloheksanı dehidrogenləşdirəndə, axırda almaq olur, necə? Benzolu. Bunun üçün 300 dərəcə temperatur və plastin katalizatoru tələb olunur. Üstəlik də cikloheksandır. Bunun özü üçün də dehidrogenləşmə prosesi üçün tələb olunan istilik 300 dərəcə və platin yaxud da palladium katalizatorun iştirakı ilə demək bu alınma üsullarından biri hesab olunur. Benzol homologları isə müxtəlif üsullar əsasında alınır uşaqlar. Birinci Friedel-Crafts reaksiyası. Benzolun alkilləşməsi. Gəldik bura. Bu benzol, bu oldu iki qat rabitəli etilen. Etilen benzola birləşəndə, burada etil radikalına gəldiyinə görə bu proses demək alkilləşmə adlanır. Alkilləşmə adlanır. Bunu eyni zamanda demək alkil halogenitlərlə də
təsir etməklə alkilləşmə prosesini həyata keçirmək olar. Ya bu benzol. Bu zaman alüminium xlorid katalizatorluğu şəraitində bu proses gedir. Bu formada gedir. Nəticədə əmələ gəlir. Demək, dediğim şey ona birləşir. Buradakı hidrogen bununla birləşir. Təbii ki, burada əmələ gəlir H xlor. Yaxşı. Növbəti Friedel getdi. Bunu da yazmaq mümkündür. Uşaqlar, bunu da reaksiyaya girəndə bunun reaksiyaya girmə qabiliyyəti yüksək olan bax, ortadakı karbondur. Ona görə bununla reaksiyaya girir. Orada, burada kumol əmələ gəlir. O, bayaq dediyim kimi kumol əmələ gəlməsi Friedel-Crafts reaksiyası bax, onu ifadə edir. Katalizator kimi bu alüminium xlorid götürmüşdür. Növbəti reaksiya Fittig reaksiyasıdır. 1863-cü ildə. Bu Fittig reaksiyası sizin tanıdığınız, bildiyiniz o Wurst reaksiyasına oxşardı. Wurst reaksiyasında bildiyiniz kimi alkil halogenitlərə natrium metalə təsir etməklə burada tas ki xlor götürəsi olsa natrium xlorid ayrılır. Həmin radikal birləşir. Bir-birinə birləşir və nisbətən uzun zəncirlər əmələ gəlir. Bax, bu reaksiya da o tipdədir. Mən göstərirəm. Fittig reaksiyası. Həmin tipdədir uşaqlar. İndi burada reaksiya düşmüyübdür. Həmin tipdədir. Yəni, fenil xlorid götürürəm və eyni zamanda metil xlorid. Bunlara təsir edirəm. Vaxtımız uzaq getməsin, ona görə bu formada yazıram, uşaqlar. Deyək, metil götürək. Əmələ gəldi nə? Gördünüz kimi, benzol homologu burada əmələ gəlir. O bayağı mən kumol deyirdim sizə. Həmin kumol uşaqlar Fittig o kumol reaksiyasını həyata keçirəndə alüminium xlorid katalizatoru götürürdü. Bizim həm yerlimiz həmin reaksiyanı aparır və burada çox bu katalizator kimi də sulfat türüsündən istifadə edir və çox yüksək çıxımla kumolu almasına nail olur və bu səbəbdən həmin reaksiya Yusuf Məmmədəlif reaksiyası ürəklə adlandırılır. Grignard reaksiyası, bu da çox maraqlı reaksiyadır. Mən bura çox önəm verirəm uşaqlar. Bu elə bir ki, alkil demək, fenil halogenitlərə maqnezium metallarına təsir edirsə, bu zaman fenil maqnezium xlorid birləşməsi əmələ gəlir. Ona da, əgər su ilə təsir etmiş olsaq, fenil maqnezium xlorid demək, spirt əmələ gətirəcəkdir. Ancaq alkil halogenitlərin təsirə girəndə isə, göründüyü kimi bu törəmələrini əmələ gətirir. Sonra benzol turşusunun qələbi, demək benzol turşusunun qələbələrə qarşı təsiri. Bu zaman natrium karbonat təbii ki əmələ gəlir, burada benzol, su əmələ gəlir, fenolu. Çink metali ilə qarşı təsirindən çink demək ortadakı hidroksil qrupundakı oksijeni mənimsəyir, çıxardır. Nəticədə benzol əmələ gəlir. Burada siz bunu aydın görə bilirsiniz. Gəldi xassələri. Xassələrə gələndə, hələn materialımız çox uşaqlar. Bu fizik xassələri ilk, dediyimiz kimi fenol, tolol, kisilol, etil, benzol. Bunlar suda pis həll olan, özünə məxsus iyili mayələrdir. Sudan yüngül, üzüm maddələrdə yaxşı həll olurlar, yaxşı həll edicidirlər. Benzolun özü 5-10-5 dərəcədə demək donur, 80 dərəcədə qaynayır. Bu fizik xassələri. Kimi həb xassələrinə gəldikdə bunlar üçün əsas əvəz etmə reaksiyası uşaqlar biləsiniz. Və eyni zamanda bunlar müəyyən şəraitdə birləşmə reaksiyasına daxil olurlar, oksidləşmə reaksiyasına daxil olurlar. Bax, burada biz bunu aydın görürük. Əvəz etmə reaksiyasına daxil olan benzol, bromla mən reaksiyasını göstərirəm bunun. Və burada hidrogen əvəz olunur brom biri ilə, hidrogen bromid, qalan brom isə burada birləşir, demək benzol həlqəsinə. Biraz nəzəri cəhətdən mən bunu çox arzu edərdim ki, bunu sizə izah edeyim. Burada intası vaxt imkan verməyəcək, mən qorxuram.
İndi ona görə mən deyirəm ki, bax bu elektrofil əvəz etmə reaksiyasıdır. Elektrofil, yəni demək elektronu sevən. Bax burada benzol, bunun haqqında çox danışa bilərəm. Benzol molekulu bildiyiniz kimi qeyri polar rabitədir. Bu molekula bir-birinə toxuşanda benzolun ətrafı isə bildiyimiz kimi elektron sıxlığı ilə əhatə olunubdur. Qarşılıqlı təsirdə olanda artıq bu bromda burada dipollaşma prosesi baş verir. Dipollaşma prosesi baş verir. Qismən müsbət, qismən mənfi. Yüklənir. Elə ki, qarşılıqlı təsirdə olanda təbii ki, buradan qırılma prosesi baş verir. Brom birləşir, gəlir demək benzol halqasına birləşir. Benzol dediğimiz kimi elektronla zəngin olan bir obyektdir deyək, formada deyək. Demək, bromun müsbət qütbü tərəfdən gəlir, birləşir və orada aralıq bir məhsul əmələ gətirir və ondan sonra demək, həmin birləşmə əmələ gəlir, hidrogen oradan ayrılır, gəlir müsbət hidrogen, gəlir mənfi bromla birləşir, hidrogen bromid əmələ gətirir. Oldu uşaqlar. Xlorlaşma. Xlorlaşma. Demək, burada dəmir 3 bromid iştirak edir. Burada da alüminyum xlorid iştirak edir. Və alüminyum xloridin iştirakı ilə bax burada göründüyü kimi biz tam mənasında hidrogen atomlarının hamısını əvəz edirik. Əmələ gəlir demək göründüyü kimi C6 xlor 6. Bütün hidrogen atomları demək əvəz olunur. Nitrolaşma prosesi burada qatı sulfat turşusunun iştirakı ilə gedir. İlk öncə qatı sulfat turşusundan nitrat turşusu qarşılıqlı təsirdə olur. Burada nitrolaşdırıcı agent deyirlər. NO2. Bunun özü də elektrofil reagentdir. Elektrofil reagent olduğuna görə NO2 ona dediyimiz kimi benzol halqasına qarşı təsirdə olur. Və burada mütəhərrik hidrogen atomu əmələ gəlir ki, bu da ayrılır və gəlir sulfat turşusunun o qalıq sulfat turşusunun qalığı ilə mənfi üçə malik olan qalığı ilə birləşir, sulfat turşusu əmələ gətirir. Əsas məhsul isə dediğimiz kimi nitrobenzol olur. Sonra benzol homologları özündən daha asan nitrolaşır. Bak, bu proses laboratoriya şəraitində də buna aparmaq mümkündür. Tolol nitrolaşması. Bu zaman burada əmələ gəlir trinitrotolol. 2-4-6 trinitrotolol. Buna da deyirlər trotil. Ən güclü partlayıcı maddə hesab olunur. İndi bak burada əvəzləyicilər haqqında demək istəyirəm. Əvəzləyici haqqında uşaqlar burada. Demək, iki növ əvəzləyici var. Birinci növ əvəzləyici, ikinci növ əvəzləyici. Birinci növ əvəzləyicilər, bax burada yazmışam, elektron buludunu benzol nüvəsində orta və para vəziyyətə yönəldirlər. Orta və para vəziyyətə yönəldirlər. Bax burada maraqlıdır ki, nəzəriyyəsini mən hümmətlə xoşlayıram, mütəəssüf vaxt imkan vermir, o barədə mən danışım. Bax burada müsbət induksiya effekti, mənfi induksiya effekti, eyni zamanda müsbət mezavel effekti və mənfi mezavel effekti. Bax bu elektron effektləri hesab olunur bunlar. Bunlar demək bir-birindən təsirdə olurlar. Dediyimiz kimi bu birinci növ əvəzləyicilər orta və para vəziyyətdə elektronun sıxlığını bu vəziyyətdə artırırlar və bu reaksiya qabiliyyətinə malik məhz bu formada gedir. Bu oldu birinci. Bax, burada daxildir. Bax, burada qeyd eləmişəm. Alkil radikallardır, halogenlərdir, hidroksil qrupu, alkoksil qruplar, amin, metilamin, trimetilamin və s. və s. İkinci növ əvəzləyicilər isə bu demək əksinə bayaqcı benzola təsir edib orta meta. Amma bu əvəzləyicilər benzoldan elektronu özünə cəzb edir. Nəticədə meta vəziyyətdə hidrogen aktivliyi artır və burada bax burada demək birləşmə növbəti əvəzləyici gəlib meta vəziyyətinə birləşir. Bax burada da həmin qruplar hansılardır? NO2, nitro qrup, sulfo qrup, sian qrupu, aldehid, keto qrup, karboksil qrupu, mürəkkəb efir qrupu və s. və s. Oksidləşmə olanda bütün bildiyimiz kimi bütün digər üzvü birləşmələr kimi, bunlar da tam mənada yananda karbon qazı suya çevrilir. Tədricən olanda isə fərz edək
Ben götürürüm bunu tol olur. Oksitləşdirəndə bu zaman burada əvvəlcə benzil spirti, sonra benzaldehid, nəhayət benzoy turşu burada əmələ gəlir. Bunu da demək özümə lazım bilirəm uşaqlar. Bu zəncir nə qədər uzun olsun, dəxli yoxdur. Bax bunu bilin, yaxşı bilin. Mütləq hər hansı bir radikal atomlar qrupu birləşəndə mütləq birləşmə bax buradan baş verəcəkdir. Bunlar isə ayrılıb karbon qazanmələ gətirir. Bax bu çox vacib məsələdir bunu bilmək. Sonra benzol demək özü oksidləşməyə çox stabil bir birləşmədir. Bunu oksidləşmək üçün yüksək dərəcə burada temperatur tələb olunur. Burada katalizator banazdır 5 oksid. 450 dərəcədə demək bunu oksidləşdirirlər. Nəticədə bax buradan qırılır. Göründüyü kimi malein turşusunun demək anhidridi əmələ gəlir. Malein turşusunun anhidridi. Ozonlaşma reaksiyası biraz artır mümkünsə. Ozonlaşma reaksiyası benzol özü ozonlaşanda glioksal turşusu əmələ gətirir. Glioksal. Uşaqlar bax, belə bir glioksal turşusu əmələ gətirir. Buna su molekulları təsir etdikdə bu parçalanma baş verir uşaqlar burada. Glioksal aldehid, aldehid və eyni zamanda burada əmələ gəlir 3 molekul, demək hidrogen peroksid burada əmələ gəlir. Nəhayət, demək, birləşmə reaksiyası çox yüksək dediyimiz kimi, demək, burada bu birləşmədə deməli, şux şüasının təsiri altında, bu proses gelir, şux şüasının təsiri altında, magnez xlorid olanda, bildiyimiz kimi bu, demək, tam mənasında hidrogen atomları əvəz olunur və s. Etil benzoldan biz hidrogenləşdirsək, belə bir sterol əmələ gəlir. Sterolun özü də çox gözəl, deməli, polimer, monomer kimi istifadə olunur və polimerləşərkən polisterol polimeri əmələ gətirir. Nəhayət sonda benzolun tədbiqi və homologların tədbiqi haqqında demək olar ki, partlayıcı maddələr, dərman maddələrdir, plastik kütlələrdir, sintetik kütlələrin, liflərin alınmasında, üzvü sintezlərdə və s. və s. eyni zamanda yaxşı həll edir ki, demək bunlar istifadə olunur. Bununla mən yekunlaşdıram uşaqlar, macəramızı Allah'a manda. İnşallah gələn dərs görüşənə qədər. Minnətdaram diqqətinizə görə. Sağ olun.